Quba rayonunun Söhüb kənd sakini Xan Əhmədov Ayaz Hacıqulu oğlu bir ay yaxındır itkin düşüb. Qoyunçuluqla məşğul olan Ayaz Xan Əhmədov iyun ayının 10-da səhər saatlarında evdən çıxıb və geri qayıtmayıb. İtkin düşən şəxsin həyat yoldaşı Zəhra Xan Əhmədova bildirir ki, iyun ayının 10-da səhər saatlarında bulaqdan qayıdarkən Ayaz Xan Əhmədovun meşə istiqamətində getdiyini görüb. Onun arxasınca getsə də həyat yoldaşını tapa bilməyib. Bundan sonra ailə polisə məlumat verib. Getdim su var. Bulağa sordum meşəyə. Gələndə gəldim gördüm ki, yolla gedir, əsəsə gedirdi yolla. Gəldim belə qoydum ki, çatım da dalcı. Gördüm ki, çata bilmirəm, belə hava isti idi. Nəfəsim töküşündüm də, belə ürəyim döyül. Döyündə belə deyəndim. Mənim bir iki dəqiqə deyəndim ki, o nəfəsim dəyim, gidim çatım da ona. O iki dəqiqə mənim qabağıma yoxuşdu. Aramızda 10-15 dəqiqə belə metr yol var idi. Çox uzaqdı yol yox idi aramızda. Getdim aşağı çağırdım, ayaz-ayaz səsləndim. Zahirə Xan Əhmədovanın sözlərinə görə spirtli içki düşkünü olan həyat yoldaşı son günlər özünü qəribə aparıb, hətta yuxuda sayıqlayırmış. Ay 9-u axşamı sayıqlayırdı yuxuda. Deyirdi ki, mənə evimi yıxarlar. Böyle pirlərlə danışırdı, Həzrət Vada çəkirdi, Xıqıcə Vada çəkirdi. Deyirdi ki, mənə evimi yıxar, Allah evi yıxsın, o beləcə danışırdı bu. Başqa söz olmayacaq. Bir-birlə sözlə danışırdı. Quba rayon polis şöbəsindən isə axtarış tədbirlərinin davam etdirildiyini, bununla belə tədbirlərin hələlik nəticə verilmədiyi bildirilib. Qeyd edək ki, 175 sm boyu olan və arıq bədən quruluşlu Ayaz Xan Əhmədov evdən çıxarkən əynində qara gödəkçək, göy cins şalvar, açıq qəhvəyə ayaqqabı olub. Onu görənlərdən Daxili İşlər Nazirliyinin 102 qaynar xəttinə və 023 33 535 11 nömrəli telefona məlumat vermək xahiş olunur.